Sumqayıt şəhərinin ən böyük ekoloji problemlərindən biri olan Acıdərə kanalının boruya alınması işləri davam etdirilir. Kanalın şəhərin mərkəzindən keçən hissəsində artıq işləri yekunlaşıb. Sumqayıt şəhərində son illər bütün sahələrdə kompleks işlər görülür. Şəhərdə uzun illərdən qalan, sakinləri narahat edən problemlər köklü sürətdə həll edilir. Şəhərin əsas problemlərindən biri Acıdərə kanalı da artıq öz həllini tapıb. Dövrət başçısının tapşırığına uyğun olaraq, hazırda Acıdərə kanalı qapalı sistemə keçirilməklə yeni məcriyə salınır. Uzunluğu 29 kilometr olan kanal Ceyranbatan qəsəbəsindən başlamaqla, Yaşıl Dərə massivi, Saray qəsəbəsinin bir hissəsindən və Sumqayıt şəhərinin bir neçə mikrorayon və məhəllələrindən keçən Acıdərə kanalının şəhərin içərisindən keçən hissəsini ləğv edib, qapalı sistemə salmaq üçün inşa edilən və uzunluğu 2 kilometr, diametri 2000 millimetr olan beton kanalizasiya sistemi artıq tam hazırdır. Hazırda isə növbəti 3.2 kilometr ərazinin boruya salınması üçün işlər aparılır. Layihənin qısa müddətdə başa çatması üçün əraziyə lazımi sayda texnika və işçi qüvvəsi cəlb edilib. İş icraçısı Mətləb Sarıyevin sözlərinə görə 4 müxtəlif ərazidə diametri 1200, 1400 və 1600 mm olan borular çəkilir. Kanala axıdılan kanalizasiya sulları üçün də ayrıca xətlər çəkilir. İş prosesi zamanı karantin qaydalarına tam şəkildə riayət olunur. Qeyd etdik ki, Ajdarə kanalına yeraltı və kanalizasiya suyu axıdılır. Kanalın üzəri açıq olduğundan ətrafı dözülməz ifonət ibriyirdi. Bu ətraf mühitin məhv olması ilə yanaşı, orada yaşayan 20 minindən çox insanın həyati üçün təhlükə mənbəyidir. Yağış yağdıqda isə vəziyyət daha acınacaqlı hal alırdı. Kanalın çırçab suyu həyat yanı sahələrə və yaşayış evlərinin zirzəmlərinə daxil olmaqla əlavə çətinliklər yaradırdı. Dövlət vəsaiti hesabına görülən işlər başa çatdıqdan sonra 20 minə yaxın sakinin yaşadığı ərazidə kanalizasiya sistemi yaradılacaq. Bu da mövcud problemin bir dəfəlik həllinə gətirib çıxaracaq.